diye dokuyor. Dert dedim. Allah ömrünü uzun eylesin. Hərbiçi bir kardeşimiz olur. Xəlli oğlu. Evlənim iki uşaqları olur. Gəlin məhliyə çıxanda həyətdə uşaq deyibkən o meyvəni qır verməyə. Təxminən metr yarım, iki metr budağın üstünə çıxıb meyvə qıranda gəlin yıxılıb beli sınıb. Olub kalyaska xəstəsi indi hal-hazırda yaşayır. Ərin xəlloğlunu məcbur eləyib ki, evlən, mən oldum zəlil, iki uşaq, sizə kim baxsa. Xəlloğlu evlənir, bu evlənmək ona ləzzət eləmir. Xəstə yoldaşına yazır ki, ötüb ömrüm köçü çata bilmirəm. Al məni qoynuna, layla deyil, layla, sarıt eləm ver. Özgə laylasına yata bilmirəm, al məni qoynuna, layla deyil, layla. Bir layla deyil, yolla gedən dayansın. Bir layla deyil, küskün könlüm oyansın. Bir layla deyil, yuxum ərşə calansın. Al məni qoynuna, layla deyil, layla. Xəlloğlu dayanıb yollarım üstə. Bir solğun çiçəyəm kollarım üstə. Qapansın gözlərim qollarım üstə. Al məni qoynuna, layla deyil, layla. İlahinin işinə bax ki, Xəlloğlu avariya düşüb, dünyasını dəyişib, qadın hələ də yaşayır. Bir də Yahya bəy dilgəm olub. Səhv edəmirəmsə, sazda dilgəmi havasın elə 99% düz olmalıdır. Yahya bəy yaradıb. Sevdiyi bir xanımla evlənib. Heyvan axşam qapıya gələn vaxtı təzə balası olan yamış tikanlı çəpəri yarır, girir balasının üstünə. Bu da arvadı ilə xanımı ilə oturub baxırmış. Bunlar Allah zürriyyət bala verməmişmiş. Qadın deyir ki, Yahya bəy, gör yamış nətər çəpəri yardı. Deyir, üzr istəyirəm, sizin kimi qısır deyil. Deyəndə xanım deyir, Yahya bəy, səndən boşandım. Yahya bəy diz çökür, yalvarır, neynir? Deyirsən, mənim qəlbimi yaraladın, bizimki qutardı. Yahya bəy bir çox sözlər yazır ona. Birində yazır ki, bir namə yazarım canan elinə, əhvalım canana yetişər bola. Tərək məni tərki vətən eylədi, nazıl yar əhvalım soruşar bola. Əzəldən müştanam tutu dillərə, müsəlsəz saçlara, siyah tellərə. Axdı eynim yaşı, döndü sellərə, yar içən sulara qarışar mola. O qızıl gülləri dərməyən dilgəm, dilgəm ləqəbin ondan sonra götürür ki, dilim qəmlidir. Dərib pünhan yerə sərməyən dilgəm, bu dünyada yarı görməyən dilgəm, yarəf o dünyada görüşər mola. Bu dünyada deyib görüşə bilmədik. Allah bizi o dünyada görüşdürsün. Rəşid Poladoğlu da yazır ki, yazda şəhər çox batmışam o dağların qucağında. Kəhlilər oyatmışam o dağların qucağında. Yoxşunda yorulmuşam, yağışında durulmuşam. Bir gözələ vurulmuşam o dağların qucağında. Poladoğlu buna inan, havası xoş, suyu dərman. Ay Məhəmməd bala, valla 100 il keçsə qocalmazsan, sən oğuzun qucağında. Qarabağa xoş gəlmişsiniz. Almışlayın tədbirimizi. Var olun.